44 günlük müharibədən sonra və 3 tərəfli məlum bəyanatdan sonra Azərbaycana iqtidar müxalifət münasibətləri hansı yerdədir? Xoş gününüz olsun. Demək, bilirsiniz ki, mən Azadlıq Partiyası o fikirdədir ki, biz hesab edirik ki, hələ nə qədər ki, Qarabağ Azərbaycanda məskunlaşmır tam. Nə qədər ki, demək, Naxçıvana koridor tam çəkilib istifadəyə verilməyibdir. Nə qədər ki, Azərbaycanın bu məsələlərlə bağlı problemləri həll olunmayıbdır. Qarabağ problemi davam edir, Qarabağ müharibəsi davam edir. Və biz hakimiyyəti Qarabağ probleminin həllinə görə qeyd-şərtsiz dəstəklədiyimizi bildirmişik. Bu baxımdan da bizim mövqeyimiz ondan ibarətdir, bir partiya olaraq ki, İndiki dönem doğrudur, biz çok büyük bir mərhələni arxada koymuşuq. Ordumuzun qəhrəmanlığı nəticəsində, Türkiyənin dəstəyi nəticəsində və ərazimizi əksər hissəsini işğaldan azad eləmişik. Yəni, müəyyən bir qismində hələlik ki, Sülh Maramlı adında Rus qoşunları qalır. Fürsətdən istifadə edərək bu məsələ, bu iki məsələni diqqət çatdırmaq istəyirəm. Birincisi, Ruslar hər vəclə saylarını artırmağa çalışırlar. Putin de açıq bunu müsahibəsində bildirdi. 10 minə çatdırmaq istəyirlər. Bu artıq 10 min olanda bu sülh məramlı olmur. O burada hətta Ermənistandakı ordusundan da 3-4 dəfə artıq ordu yerləşdirilmiş olur. Bu faktiki olaraq burada sülh məramlı yox, gələcəkdə hansısa hərbi əməliyyatlarda iştirak üçün özünə baza formalaşdırmaq istəyir. Bu məsələ qətiyyən yol verilməzdir və Azərbaycanın maraqlarında qətiyyən yolundur. Azərbaycan hakimiyyəti buna heç bir vəzifəyə getməməlidir. İkincisi, Xankəndinin yaxınlığında Xocalı aeroportunun istifadəyə verilməsinə bağlı söhbətlər gedir. Rusiyanın iştirakını, Ermənilərin iştirakını. Bu da Azərbaycan üçün çox strateji bir məsələdir. Hesab edirəm ki, əgər ruslar həmin deməli, Xankəndi deməli, aeroportundan istifadə eləmək istəyirlərsə, o istifadəyə verilə bilər, ancaq yalnız və yalnız Azərbaycanların nəzarət altında. Yəni orada həmişə Azərbaycanın məsələn havalimanı olub deyəndə həmin havalimanı olmalıdır. Azərbaycan və hərbiçilərinin nəzarət altında Azərbaycanlıların idarə etməsi nəticəsində Xocalı aeroportu istifadəyə verilir. Bu iki məsələnin xüsusi qeyd edilməsi. Yəni bu məsələlər qırmızı xəttdir. Azərbaycan hakimiyyəti heç bir vəsilə buna gedilməz. Mən inanmıram ki, Türkiyə hakimiyyəti buna razı olsun. Yəni bu özümü bir mənim başta da biraz ağılsız yerinə qoymaq kimi bir şeydir. Faktiki olaraq, bir-bir Azərbaycanın başına silah yağdırılmış, ermənilər hər cür təmin eləmiş, Azərbaycan bəlalara düşər eləmiş ölkə, sən bir aeroportunu da təhvil verib, orada da bunun ordusunun artıq sülh məramlı yox, əməliyyatlar aparmağa hazır vəziyyətdə olan bir ordaya çevrilməsinə şərait yaradır. Bunu qətiyyən görmədim. Bu, digər qaldı, həmin məsələyə qayıdıram ki, mən yəni hesab edirəm ki, indiki dövrdə də bax, bu məsələlər hamısı hakimiyyətlə müxalifəti bir arada olmağa, milli maraqdan çıxış eləməyə, milli birliyi qoruyub saxlamağa sövq edən məsələdir. Yəni bax, belə bir vəziyyət yaranıbdır. Biz hesab edirik ki, biz döyüşü udmuşuq, döyüşün əksər məsələlərində problemlərimizi həll eləmişik, Laçın koridoru sistemi olmaqla bütün sərhədlərimizə sahib durmuşuq. Ancaq bugün Rus sülməramlarının nəzarətində olan əraziyə hələ Azərbaycanlılar məskunlaşmayıb. Həmin ərazidən erməni silahlı birləşməyə çıxarılmayıbdır. Həmin ərazidə yaşayan ermənilərin Azərbaycan hakimiyyətinə yəni tanıması baş verməyibdir. Və həmin ərazilərə Azərbaycanlıların qayıtması, orada Azərbaycan hakimiyyətinin bərpa olunması baş verməyib. Bunlar hamısı milli məsələlərdir. Bu məsələlərdə biz bir mənalı şəkildə hakimiyyətin yanındayıq və hakimiyyətdə də istənilən vaxt siz bilirsiniz əməliyyatlar vaxtında mənə fikirlərimi bildirmişəm. İndi biz bildiririk ki, məsələn, hansı məsələlər olur, hansı məsələlər olmaz. Bunu yalnız istisna olaraq milli maraqdan çıxış edirik deyirik və nə kiminsə avtoriteti, nə hakimiyyəti, nə digər ərazisə bizim düşündüyümüz haqda millətin sabahından bağlı, fikirlərimizdən bağlı heç bir məsələdə güzəşt eləmək imkanı tanımır. Yəni biz sırf milli maraqdan çıxış eləmiş partiyə bunu bizi tanıyan hamısı bilir. İndi də hesab edirik ki, məsələ bu cür davam etməlidir. Yəni bu məsələlərdə müxalifət bir mənalı hakimiyyətin yanında olmalıdır. Əhməd bəy, bir sıra siyasi partiyalara ofislər, qərargahlar verildi və bunlardan biri də Azadlıq Partiyası idi. Lakin Azadlıq Partiyası bu qərargahdan imtina etdi. Səbəb nə idi? Bilirsiniz, bizim hakimiyyəti dəstəkləməyimizlə hakimiyyətdəki müəyyən funksionerlərin bizə münasibətləri tamam bir fərqli şeydir. Məsələn, biz öz təfəkkürümüzdən, öz ideologiyamızdan çıxış edərik, öz
mövqelərimizdən çıxış edərək. Yəni biz həyatını, bizim partiyaların hamısı bu milli azad xərəkatına vəsf eləmiş, sərf eləmiş insanlar, heç bir maraq, mənfəət güdmədən. Kimsə bunun əleyhini bilirsə, söyləsin. Belə olmuşdu bizə. Bütün dönəmlərdə biz yanlış tutarsın, milli maraqa xidmət eləmişik, heç sinə dumulmamışıq. Onda hakimiyyətdəkilər bu məsələdə taktikdar müxalifət diyaloğunu sonradan başladılar yozdurmağa. Nədir? Onlar bunu çevirdilər sonra iqtidarla siyasi partiyalar arasındakı diyaloğu ki. Güya bir iqtidar var, bir də siyasi partiyalar var. Mən ondan etiraz edirəm, açıq. İndi də etiraz edirəm. Mən yenə platformada döyük biz. Biz hakimiyyəti dəstəkləyirik, ölkə başçısını dəstəkləyirik, müharibə vəziyyətlər. Hətta digər sahələrdəki siyasətinin qətə əleyhinə, məsələn, təkcə sosial siyasətlə bağlı, kadr siyasətlə bağlı, ölkədə rüşvət, korrupsiya ilə bağlı məsələlərdə yenə əvvəlki mövqelərimiz deyil, ən kəskin. Sadəcə olaraq indi proseslər bu yöndə, milli maraqlara uyğun olan mövqedə, yəni hakimiyyəti dəstəkləməyi tələb elədiyinə görə döyüş vəziyyətində biz onu dəstəkləyirik. Yəni bizim bu hakimiyyətin dəstəkləməyimiz, yapın dəstəklənməyi, yəni hakimiyyəti yaranan illərlə, yaltaqlıqla yaşayan siyasi partiyaların dəstəklənməyi deyil. Təəssüf ki, hakimiyyətin prezident apardı bunu belə təqdim eləməlisən. Güya ki, bir hakimiyyət var, bir dənə dəlili siyasi partiya var, bura hamısı da bir-birinə eyni mövqedədir, yəni təqribən mövqelər uzlaşıbdır. Qətiyyən elə deyil. Biz bir daha bildirirəm, milli marağımızı indiki dövrdə hakimiyyət dəstəkləyir. Döyüş vəziyyətində və bu bəyaz adalığın komponentləri həyata keçənə qədər. O da bizim hakimiyyətə illərlə yaranmış, yaltaqlanmış, ölkəni bu günə salmış siyasi partiyalar nə işimiz? Yəni, mən YAP ömründə dəstəkləmərəm. YAP hesab edirəm Azərbaycanda ən çox ziyan gətirmiş partiya. Baxmayaraq, bunun yenə prezident bunun sədridir. Məcburuyuq bu məsələdə prezidenti dəstəkləməyə, döyüş gedir düşmənlə. Onda biz yenə Azərbaycan partiyasını dəstəkləmirik, heç vaxt dəstəkləmirik. Digər partiyalar, bu parlamenti təmsil olan partiyalar, hakimiyyətdəki müəyyən qrup öz təfəkkürsüzlüyündən bizim müxalifət olaraq milli maraqdan çıxış edirik. Prezidenti dəstəkləməyimiz bizim güya ki, digər bütün siyasi partiyalar, hamısı hakimiyyətlər, hamısı eyni kateqoriya aiddirlər kimi səhv təslimat verir. Mən bir dənə bir Zoom konferans verdim, ondan əvvəl də fikrimi çatdırmışdım ki, biz aparıb bu parlamentdən sonra yaltaq-yuta partiyaların sırasına qatmayın. Biz olan altürədə, onları bizdən yuxarı tutmağa cəhd eləməyik. Onlar da siz də çox aşağısınız. Milli maraq baxımından, biz yəni milli marağa görə bunları güzəşdə gedirik. Yalnızca bir marağımızdan güzəş etmirik. Ya təhlükəsizlikdən, ya çəkinməkdən güzəşdə getmirik sizə. Allah vurudur sizi. Biz milləti düşünərək, yəni bu döyüşlərin, bu tartışmaların millətə ziyan gətirməsin, imkan var bu indiki dövrdə Azərbaycanlara təmin olsun deyə bu dəstəyi biz ortaya qoymuş. Əmizun konferansı götürdülər, parlamentdə təmsil olan siyasi partiyalar bir-bir hamısına söz verirlər. Hansı ki, onlarla bu prezident aparatının görüşü bir 10 gün, 15 gün daha yeni olmuş. Mən deyim, bunlar gündə televiziyadadırlar, gündə parlamentdə danışırlar. Ya deyim, sizlə də 10 gün, bunlar kim nə danışacaq ki, mən buna niyə qulaq asmalıyım? Bu, yığışdırın dedim bu oyunlar zaman. Bizim etirazımız bundan olur, birinci. İkincisi, bu hakimiyyətdəkilər hesab edirlər ki, siyasi partiyaları idarə edirlər. Başa düşdün mü? Yəni, əməkdaşlıq başqa şeydir, hansısa milli maraq yoxsa yoxdur. Bunlar hesab edir ki, biz məsələn nəyi danışa bilərik, nəyi danışa bilmərik. Kimi bir təfəkkürdədir, açıqlayıb. Yəni, bunlar, məsələn, fikir verin, televiziyada Azad Partiyasının bizim heç bir üzvünü bölməyini buraxmırlar. Niyə? Ona görə ki, onlar bizim nə danışacağımızı qabaqcadan proqnozlaşdırmaq istəyirlər və siz orada nə danışırlar, neyi nə deyirsiniz, sizin nə danışdığınızı bilmək olmur və s. baxın. Və indiki dövrdə görürüm, prezident aparatının rəsmisi siyasi partiyaların dövlət televiziyasının çıxarmasından bağlı hesabat verir, bildirir ki, biz çıxartmışıq. Onun mənə rəsmən, mən əlaqədə olduğum prezident aparatının məsul şəxsləri deyirlər ki, güya biz bütün partiyaların siyasını vermişik, olur kim istəyir, onu çağırırıq. Yəni, əslində bizim partiya, şəxsən mənə münasibətləri olan fərqli olur. Əvvəlcədən fərqli olur, indi də fərqli. Səbəb və yaxud dediyim, yəni bunların hesab edirlər ki, bunların tezisləri əsasında siyasi partiyalar danışmaq. Yəni, bunlar nəyə icazə verirlər, onları danışmaq. Məsələn, Azad Partiyasında çox istənilən vaxt mən İlham Əliyevin siyasətini tənqid edə bilirəm və söyləyə bilirəm ki, doğru deyil. Məsələn, birinci atəşkəsindən bağlı məsələdə mən kəskin mövqe bildirdim ki, bu qətiyyən belə şey getmək lazım deyil. Yəni, bu məsələlərdə yığışdırmaq lazımdır. Açıq şəkildə demək lazımdır, biz öz ərazi bütövlüyümüzü təmin edəcəyik. Heç şeydən çəkinmək lazım deyil. Türkiyə yanımızda dayanıqdır, ordumuz da qəhrəmanlıq yazmağa hazırdır. Bu məsələni qətiyyən dayandırmaq olmaz. Rusiya olmur, Rusiyanın lap babası olsun. Bu məsələrdə qorxmaq, çəkinmək lazımdır. Digər partiyalar istənilən vaxt stop deyəndə dayanır. Açıqda, mən milli maraqlar var, biz dayanmırıq. Yəni, baxın, lap ki, verir, acizə. Danışa bilən,
danışmaq səlahiyyəti olan, danışmaq qabiliyyəti olan bütün siyasilər demək olar ki, bütün dövlət televiziyalarına buraxmırlar, məni buraxmırlar. Heç birinə. Baxmayaraq ki, bununla bağlı, mən özüm də gələn dəfələrlə təkidlə xahiş eləmişəm. Demişəm ki, qardaş, digər televiziyalar demirəm, bu ictimai TV-nin funksiyasına, cəmiyyətin səsini çatdırmaq aiddir də. Bu baxımdan bizə bir dəfə yer ayrılında, bir 10 dəqiqə, 5 dəqiqə Xalq Partiyası qoyub mövqeyini bildirsin. Siz bilirsiniz ki, biz dövlətçilik əleyhinə döyük, biz bu milli məsələlərdə hamıdan bütün zərbələri üzərimizə götürərək milli birliyin yaranması üçün diyaloq şərtlərini əvvəlcədən, hətta bu hakimiyyət müxalifət söylədiyi vaxtlarda belə təbliğ eləmiş partiya. Onda belə başa düşmək olur ki, siyasi partiyalara iş üzrə həmin bu şöbə bir qrup müxalifət partiyasını, yəni bir qrup siyasi partiyanı idarə edir. İstəyir qədər televiziyaya buraxır, istəyir qədər qərarcaq verir, amma onlarla razılaşmayan şəxslər televiziyalardan və digər şeylərdən məhrum edir. Fakt ortadadır. Yəni, mən səndən sizə görəməsin, bu 14 qərargah təqdim elədilər. 14 qərargahda ən pisini bizə təqdim edir. Yəni, orada 4 qərargah vermişdir. Onun bizimkinə baxanda üçü biraz yaxşıdır. Yəni, ikisi sahələri böyüydü, baxdığı pəncərələr daha yaxşıydı. Yəni, birinin otaqları böyük, daha baxdığı istiqamə deyəcək. Bir də ən pis vəziyyətdə olan ən balacası, məsələn, pəncərəsinin biri qonşunun evinin içinə açılan, birinin qonşunun töyük damına açılan, üç otaqlı bizə qərargah vermişdir. İstilik sistemdə yoxdur. Mən də bunu prezident aparatının nümayəndəsini bildirdim, qabaqca fikir verməmişdim. Bizə əvvəlcədən qol çəkdirdilər ki, gəlin qol çəkin, mətbuat üçün olmam, narahat olma. Mən də Ədalət müəllim demişdi ki, bütün partiyalara bərabər yerlər verdir. Həmin bizlə görüş olmuşdu, 17 partiyanın. Və mən də ona arxayın oldum, dedim ki, normal bir qərargah verir. O birərinin onu yox, bir gün qabaq qərargah vermişdə, gördüm, hamısından 150-140 kvadrat metr. Özlə lider televiziyasının olduğu binada yaxşı qərargahlar edir. Uşaqlarla görüntülü danışıqlarım da oldu, gördüm, gözəl qərargahdır. Fikirləşdim, bizə belə bir şey, mətbuatda iştirak edirdik, imzaladıq. Sonra gəldik, baxdıq da, mən baxmaq imkanım olur. Gəldim partiyanın rəhbərinin daxil olan şəxslərinə, səhərsi gün getdi görə baxma. Gedim baxanda, həmin onlar taftikar, burada töyüqdəmdir, bu qonşunun öyünün içim açılır, belə şey olmaz, bu nədir, amma. Və biz oranın istilik sistemindən maraqlandıq, dedilər, burada istilik yoxdur, hələ ilk komizat qurur müftür, nəsə, amma. Bəlli oldu ki, yəni bunu bizə yalandan veriblər, da elə veriblər ki, imtinə eləyəkdir, ya bir şey kimi, belə bir şey olmaz. Və mən da prezident aparatının nümayəndəsinə əlavə saldım ki, biz bundan imtinə eləyik, da istəmirik, verirsə normal bizə qərargah verir, vermirsə sağ ol. Həmin mən imtinə eləyəndən sonra dedim, bizə verildiyi haqqında heç yerə məlum olayım. Gördüm, bütün mətbuata buraxdılar ki, Azadlıq Partiyası qərargahını təmin olun. Bunun sonra siz mənə zəng elədiniz ki, bəs sabah qərargahı gəl, haradadır? Mən dedim ki, şu qərargahı yoxdur, verdikləri də yararsız bir şeydir. Yəni, məsələn, yəni, dediyim ondan ibarət ki, prezident aparatının bizə münasibəti fərqli, açıq. Onda belə başa düşmək olarmı ki, Ramiz Mehdiyevin dövründəki kimi yenə müxalifətlə işlənilir? Yəni, hal qərar qurulur. Bilirsiniz, Ramiz Mehdiyevin vaxtında, düzdür, Ramiz Mehdiyev Rusiyanın nəzarəti altındaydı, erməni əsirləri hakimiyyətə qurdu, nə inir, bütün bu mənfiqlərin bir yerdə Ramiz Mehdiyev özü bir mərkəzdə idarə edirdi. Açıqda bəlli idi ki, bunun cavab deyil. İndi heç o da yoxdur. Açıqda televiziyalara kimin buraxılıb, buraxılmaması məsələsini prezidentin hansısa köməkçisi həll edir. Siyasi partiya sədrinin hansının televiziyalara buraxılıb, hansının buraxılmaması heç şöbə də həll edir. Başqa, mən öyrəndim ki, başqa bir prezidentin köməkçisi hansısa həll edir. İkincisi, bunlar yenə Ələsənov vaxtında olan troll dəstəsi, digər dəstəsi, indi prezident aparatındakı prezidentin köməkçisi və digərlərini tərifləməklə məşğuldurlar. Trollara tapşırılır ki, bu adamları fetişləşdirin, bu adamlar haqqında rəy yaradılanlar. Bunlar özlərini təqdim etdirir ki, bu Fulat Həşimov yalan olub, Variz İbrahimov yalan olub, Erdoğan yalandı, Bayraqdar yalandı. Burada bizim prezident partisi bir küçük nəfər var, sən demə müharibəni bunlar udurmuşlar. Heç kimdə xəbər yoxdur. İctimai rəydə bugün görsən ki, o adamların təbliğatı açılır. Məsələn, Fulat Həşimovun, Barxudarovun, Tehranın, digərlərin o 052-nin təbliğatını daha üstün gəlir. Yəni, bu göstərir ki, Ramiz Mehdiyevin vaxtında quran o troll sistemi, ictimai rəyin oynadılması, yalanının yönəldilməsi yəni də davam edir açıqlayıb məsələrdə. Və biz bunun qətiyyən əleyhini, mən prezident aparatının nümayəndələrinə bildirmişəm, həmişə indi yenə bir başa etmirəm. Hörmətlə yanaşın bizə, biz hörmətə layiq insanları, bütün həyatımızı belə yaşamış açıqlayıb. Başqa cür fikirləşsəniz, özünüz hörmətlə düşəriz. Yəni, bizim bu məsələlərdə çəkinəcəyimiz bir yer yoxdur. Yenə bildirdim ki,
Sonra yenə əlaqə saxladım ki, qardaş, bir də verirsiniz qərargah, bir normal qərargah, şəhəndə başqalarına verdiyiniz ki. Vermirsinizsə, bunu istəmirik də götürün. Yalan götürüb, yalnızsınız ki, Azadlıq Partiyasının qərargahı təmin olun. Bu da mən orada bilirəm ki, elə partiyalar var ki, 4-cü, 5-ci qərargahını alın. Nə bilim, niyə adlarını açıqlamırlar o 10 partiyalı və liderdə? Onların adı niyə çıxırmır hamısı bir yerdə? Mən bilirəm niyə çıxmır. Ona görə onu açıq ortaya qoya bilmirlər. Kimlərə verdiklərini, hansı prinsipinə verdiklərini, digər məsələ. Bu məsələləri açıqlayayım. Yenə bizim siyasi mövqeyimizə elə bir təsiri yoxdur. Yəni mən prezidentin hansı şöbəyə görə onun bizə qərargah verib verir. Biz illərlə qərargahsız olmuşuq. Heç indi də pandemiya vaxtında qərargahı nə edəcək hələ o da bəllidir. Onun içini doldurmaq ən az 5000 7000 indi mebel lazımdır. Bu məsələlər də problem idi bizim üçün açıq. Müəyyən toparlanma eləmişdi artıq partiya rəhbərliyindəki. Yəni neçə otaq olacaqsa otaqları bölüb hər birimiz birinə nəsə mebel digər məsələ həll etməyə çalışacağıq. Yəni belə bir vəziyyətdə açıq deyim. Yalanla ictimai reallıqdan şükür ki, Azadlıq Partiyasından. Mən dedim ki, yenə azından partiyasından rayon şöbəsi var. Biz indi oturduğumuz Yasama rayon şöbəsi, bilirsin 2 mərtəbə, 3 mərtəbə ən binadır. Yəni yararsız Azərbaycanlar partiyası. Buna bu boyda qərargahlar veribsiniz. Ölkədə bu oğurluğu, rüşvəti, korrupsiyanı, əyriliyi, pisliyi, millətin sabahına inamsın, hamısını yenə azından partiyası gətirir. Azadlıq Partiyası isə istisnasız olaraq özünün nə qədər üzvü var, hamısını milli maraqa uyğun səfərbər eləmiş partiya. Belə bir vəziyyətdə niyə bizə gətirir? Bunu heç olmasa bir rayon şöbəsinin yarısının yarısı qədər də normal bir ofis vermirsiniz. Vermirsinizsə verməyin. Yoxsa bizi ələ salmaq kimi çıxır burada ki, gör ki, bunlar bizə belə bir şey verəcəklər, biz də oturub su baxacaq ki, bəs amanın bir gündür. Bizə nə deyilə bilirsəm, əvvəl bu da yox idi. Əşi yox idi, yox idi da ən azı belə... Bizim bu məsələdə əsas prinsipal məsələ bir nədir? Partiyalara fərqli baxışlarım olmaz. Bizim indiki dövrdə, mən deyirəm ki, bu da milli məsələlər gedirildi, amma Azadlıq Partiyasına qərargah verilməsi 75-ci məsələ. Azad kimlərəsə qərargah verilməsi, onların güya yenidən ictimai rəyədə, məsələn, hakimiyyətə təmsil olunan, ya parlament təmsil partiyaların partiya kimi təqdim olunması Azərbaycana xəyanətdir, düşmənçilikdir. Azərbaycanda yalanın, böhtanın, saxtakarlığın, oğurluğun, quldurluğun legitimləşdirilməsi istiqamətində cəhddir. Mən buna qarşıyam. Bunu qəbul eləmirəm, eləməyəcəm də. İstəyirsiniz qərargah verin, istəyirsiniz verməyin. Və bu məsələlər mənim üçün prinsipal məsələdir. Açıq, biz Azərbaycanda bir əxlaqlı, mənəviyyətli bir cəmiyyət qurulmağını istəyirik. Yoxsa özümüz hansısa bu oyunların iştirakçısı olub, kimlərinsə bizdə olduğumuz bir masofkada güya başa çəkilməsi, hansına ki, gördünüz Salyanda digər yerdə Yeni Azərbaycan Partiyasının yandaş partiyalarına münasibəti gördünüz. Millət polisin yanında sifətlərinə tüpürürdü. Yəni bu məsələləri gətirib bizdən yuxarıda tutmaqla siz nəyə nail olmalısınız? Güya ki, siz bunu bacararsınız. Biz açıq deyim, yəni bu məsələlərə yalnız milli maraqdan baxdığımızda ölkədə belə proseslər getdiyinə görə və biraz normalda, biraz deyim, yumşaq yanaşır. Bu məsələdə prinsipal məsələlərdir bizim üçün açıq deyim. Yəni biri çox üzr istəyirəm, 40 il, 50 il hər oğurluqdan, əyirlikdən, əksiklikdən çıxıb sonra gəl bizdən də bərabər. Bir deyək, tamam bütün ömrünü elə bil ki, bu milli marağa həsr eləyibdir. Bütün xəstəliyini də, nə bilim, ailəsini də, hər şeyini də buna qurban verir. Sonra gəlib bəlli olur ki, bu nə cür Azərbaycan tribüsünə elə insanlar təbliğ olur. Eləcə də siyasi səhnədə də bu adamları təzədən bizdən yuxarı qoymaq cəhdləri var. Yəni burada açıq deyə, parlamentdə təmsil olan partiyalara bir qərargah verirsə, Azadlıq Partiyasına 8-ni verməlidir. Mənəv haqqı qalanda, əxlaqa, mənəviyyətə qalanda. Birini isə normal verin, vermirsə, onu da bağışlayır, sizə aparın, onlara verin.